Təsəvvür edin, 285 min əhalisi olan bir qəsəbə il ərzində təxminən 4 milyon turist qəbul edir. Bu balaca qəsəbədə 5 mindən çox otel fəaliyyət göstərir. Növbəti sujetimiz Qardaş Türkiyənin məşhur turizm bölgələrindən biri olan Alanya haqqındadır. Tropik iqlimi və əsrarəngiz təbii gözəllikləri ilə göz oxşayan, səliqəli inşa edilmiş binaları və müasir şəhərə xas olan bütün xüsusiyyətləri özündə cəmləşdirən Türk Rivierasının incisi Alanya. 1980-ci illərə qədər kiçik bir qəsəbə olan Alanya, turizm imkanlarının kəşf edilməsi ilə sürətlə inkişaf edərək, bugün nəinki Türkiyə, hətta dünyanın önəmli turizm mərkəzlərindən birinə çevrilib. Alanya şəhəri adını sonuncu Fatihi Səlcuqlu Sultanı 1. Əlayəddin Keyqubadın adından alır. Dənizdən 250 metr yüksəklikdə sıldırım qayaların üzərində tikilən Alanya qalası 2000 illik tarixi ərzində yalnız türklər tərəfindən ələ keçirilə bilib. Alanyada turistlərin ən çox ziyarət etdiyi yerlərdən biri də Alanya qalasıdır. Turistlər bura həm qalanın 2000 illik tarixi ilə yerindəcə tanış olmağa, həm də şəhərə açılan möhtəşəm mənzərəni izləməyə gəlir. Bu 85 min əhalisi olan Alanyada 5 mindən çox otel fəaliyyət göstərir. İl ərzində Alanyaya təxminən 4 milyon turist səfər edir. Yay aylarında yerli əhali Toros dağlarındakı yaylalara köç edir və şəhər, belə demək mümkündürsə, turistlər tərəfindən işğal olunur. Alanya sualtı zənginlikləri ilə dalğızları da özünə cəlb edir. Hər il Hollandiya, Rusiya, Almanya başda olmaqla Avropa ölkələrindən təxminən yarım milyon dalğız dənizə başvurmaq üçün Alanyaya gəlir. Alanyada turistlərə dənizə başvurma xidməti də təklif olunur. Elə biz də indi dənizə başvurmağa hazırlaşırıq. Bunun üçün xüsusi geyimlərdən və hava balonundan istifadə edilməlidir. Dənizin altındakı səyahətimiz təxminən 20-25 dəqiqə davam edəcək və biz dənizin 5 metr dərinliyinə başvuracağıq. Turistlər Alanyanı daha çox isti dənizi və sahil boyu uzanan çimərlikləri ilə tanıyır, ancaq burada dağ turizmi də kifayət qədər inkişaf edib. Belə ki, Toros dağlarının ətəklərində yerləşən yaylalara müxtəlif səfərlər təşkil olunur. Bu səfərlər yolsuzluq şəraitində olduğu üçün off-road avtomobillərdən istifadə olunur. Səfər zamanı turistlər həm Toros yaylalarında yerləşən kəndlilərin həyat tərzi ilə, həm də dağın möhtəşəm mənzərəsi ilə tanış ola bilir.